Vaxtınız xeyir əziz izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Öncədən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Zəhmət olma sözünüzü təqdim edirəm. İbrahim oğlu, Süleyman Mübarizoğlu. Müraciətinizlə nə əlaqədardır? Mən müraciətim kommunalla bağlıdır. Sadəcə mən gecə işini mən işləyərkən başqa sahə, öz işlədiyim sahədən başqa sahəyə yönəldirdilər, məni yönəltdilər. Heç nə yönəldim, getdim, yerimə işləyə çıxdığım yerdə monitorik gəldi, yoxlama. Yoxlama gəldi, məni yerimdə tapıb. Məni yoxlamayıb, mənim işimə də xitam verilibdir. Mən bir neçə dəfələrlə müraciət elədim, mən müraciətimə düzgün baxılmadı. Hara müraciət etdiniz? Bax, Rəhmət müəllimə, İlqar müəllimə, mənə qayıdıb deyirlər ki, get kimə döyən istəyir şikayət elə, biz heç kimlə qorxmuruq, nə çəkimdir. Sadəcə olaraq, mən bir dənə göydə Allahı yerdə də cənab prezidentimizə üst tutub deyirəm ki, müraciət edirəm ki, xahiş edirəm, mən bu işimlə bağlı araşdırma aparsınlar, görsünlər, nədir nədir öyrəm. Mən yerimə qayıtmaq istəyirəm. Siz öz sahənizi, ərazinizi tərk edib başqa bir ərazidə çalışmanızı təsdiq edən şəxslər var mı? Bəli, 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 var. Özləri də təsdiq edir. Bizim təzə gələn müdürümüz də təsdiq edir. Deyir ki, bəli. O yönəldi, məni başqa sahəyə yönəldəndən sonra mən bir neçə dəfələrlə bir qadıra müraciət elədim ki, yəni mən gecə isminində işləməməliyəm. Sadəcə ona baxmayaraq mənə hədə qorxu gəldi ki, sən işdən çıxacaq. Mən körpə uşağa baxıram. Mən o körpə uşağı nə ilə dolandırmalıyam. Mən də məcburiyyət qarşısında sakit durdum. O sakit durmamın da nəticəsi bununla nəticələndi sonu. Mən işdən, mənim işimə xitam verildi. Xahiş edirəm bununla bağlı mənə köməkdarlıq olunsun, araşdırılsın. Müraciətiniz buradan kimədir əsasən? Müraciət, kimə müraciət etmək istərdiniz? Mən müraciətim elə buradan birbaşa Ali Baş Komandanımız prezidentimizə, cənab prezidentimizə. Onun xanımı, Leyla xanıma, fərqi yoxdur elə. Allah ikisinin də canını sağlasın, Allah uzun ömür can sağlığı versin. Yəni bizim göydə Allahdır, yerdə də olardır. Yəni başqa heç kimə müraciət eləyənmərik. Sizin Gəncə şəhərində Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyində Nurəhmət Əhmədov və onun müavini İlqar müəllim barəsində qeyd etmişdiniz bizə müraciət edərkən. Bəli, onlardan şikayətiniz nədir əsasən? Onlardan şikayətim odur ki, bir neçə dəfələrlə Nurəhmət müəllimin qabına gedirəm, mənə deyirlər ki, nəyə gəlsən? Deyirəm ki, mən iş üçün gəlirəm. Mən işdən bax belə haqsızlıq olunub çıxardım. Mənə deyir ki, mənlik deyil, mən heç nə eləyə bilmərəm. Deyirəm, nətər, siz bə kommunal təsərrüfatının rəhbərisiniz, müdürüsünüz. Məni yönəldir İlqar müəllim yana, İlqar müəllim mənlə qurub qurmaqışı. Mənə deyir, get nə bilirsən elə, get kimə deyirəm istəyir, müraciət elə. Müraciət elə, qorxmuram, çəkinmirəm. Mən də nə varməm, mən də məcburiyyət qarşısında müsahibə verməliyəm ki, cənab prezidentimə. Yəni, cənab prezident, bunu xahiş edirəm, araşdırın, bununla bağlı mənə məlumat verilsin ki, mən işimə qayıdım. Ya mənim işimə bərpa eləsin, xahiş edirəm artıq dərəcədə. Mən körpə uşağa baxıram, mən körpə uşağımı dolandıramıram, kirədə qalıram, kirədə 250-200 manat pul verirəm. Nə var mənə? Əziz dinləyicilər, gördüyünüz kimi Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyinin sabiq işçisi olubdur. O şikayətində bildirir ki, ona da haqsızlıq olunmuşdur. Ümumiyyətlə, Gəncə Şəhər Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyindən dəfələrlə mövzuyə toxunmuşuq. Orada, belə deyək, Gəncə şəhərində Nurəhmət Əhmədov və o cümlədən Bağdatda Kör Xəlifə deyilən bir misal var. Bu şəxslər barəsində ümumiyyətlə şikayətlər çoxdur. Vətəndaşlar müraciət edirlər, şəhərlərdə yazırlar. Biz silsilə olaraq həmən şəxslərlə görüşüb onların səsini aidiyyatı qurumlara çatdıracaq. İnanırıq ki, aidiyyatı qurumlarda öz tədbirini görəcəkdir və hüquqi qiymət veriləcəkdir. Çox sağ olun, minnətdarıq.